Futbol saatının növbəti dayanacağı Qarabağ klubu oldu. Klubun bazasında bizim menedjer Asif Əskərov, mətbuat katibi Nurlan İbrahimov və baş inzibatçı İlqar Əmirov qarşıladı. Uzun müddətdir yaşıl meydanlardan kənar qalan Əfran İsmailovun trenajor zalında məşq etdiyini eşidincə, gənc futbolçunun yanına getməyə qərarı aldı. İnşallah. Dedim Türkiye burada biraz polyolar da nasıl zaman ya da bir sikere mi girmeye. Hakim ne dedi ki? Hakim normal ücretimiz bonus da baktı, bizimkiler de baktı. Dirici oynayabilirsin. Ne dedi? Sen de dayı dedi zilde buramaydı. Hem de Meski'den de Kristabra'da işte bir yerler. O ya da dövmüşüm dövdüler. Bak geleceğimizdi inşallah. Hem Qarabağ'da hem Azərbaycan futbolunda. Biraz ayakalıyım. Azam oyunda bunu bıraktı. 90-93 yıldı. Azam oyunda dəqiqlerde bıraktı. Debüt elədi inşallah Qarabağ'da. Çeskadan aldık. Ha, o. Murat Səttarlı. Murat Səttarlı. Bir danışmağı tanıyayım. Ben tanıyayım. Bir mesela da ekrandan metal alalım. Biri de bu tezə gələndə hamıdan Rusya danışır. Bu da ilə qısaydı 7 ildə Moskvada yaşayın. Seyir yoksa hər kez. Hamıdan Rusya danışır. Bu da işin niye mənim Rusya danışır? Siz mənim Azərbaycan danışın da mənimdə. Görür ki hamıdan yaxşı danışır Azərbaycan dilində. Maksim sizdə hamıdan yaxşı danışır Azərbaycan. Maksim hamıdan yaxşı danışır. Maksim. Maşallah dünən baxıram. Hiç problem yok. Əfranla sağollaşdıqdan sonra bazanın vəziyyəti ilə tanış oldu. Daha sonra Qarabağın icraçı direktoru Əmrah Çəlikəl ilə görüşdük. Hoş geldiniz. Doğrudan da Qarabağ iki ildir bizleri çok sevindirir. Avrupa'daki uğurlarımız, Avrupa'da gösterdiğimiz performans, yani Almanya'da bizim gördüklerimiz, Finlandiya'da, Norveç'te o hemrelerimizin, orada yaşayan vatandaşlarımızın bize verdikleri destekler, orada onların sevinci, bunları yaşamak bambaşka hisler idi. İnşallah elbette ki Qarabağ'ın bu uğurları tekrarlamasını biz çok isteyerdik. O cümleden diğer gruplarımız da, yani Azerbaycan'ın futbol yoluyla tanıtılmasının vakti bence çatıp, yani diğer gruplarımızda, Nefçi'de, Lenkeran'da, Inter'de, Bakü'de inşallah bu ilden başlayarak, hatta ben geldim ki Qarabağ'ın gösterdiği neticeleri daha da yukarı yaparmaları bizi daha da çok sevindirecektir. Qarabağ hakkında ümumiyyətlə danışmak benim için çok hoşdur. Həmişə mən danışımda deyirim ki, Qarabağ ad üstünde olan bir komanda. Yani bize futboldan başka bir de onun Qarabağlığı var. Ona göre ben şəxsən Qarabağı çok istedim. Ötən ilə bir yazı yazmıştım. Qarabağ Azərbaycan şampiyonu da ama cədvəldə üçüncü yetmişdi. Bunu neye göre yazdım? Siz həqiqətən də Qarabağ Azərbaycan futbolunda belə bir nümunə göstərdi ki, Azərbaycan futbolun ölümə doğru yolunun qarşısını aldı. Yani legioner limiti bitəndən sonra, bıraxılandan sonra bütün komandalar, bütün iddialı komandalar deyim, aşağı komandalar demeyim, o iddiası çok büyük olmayan komandalar demeyim. İddialı komandalar heyetlerini doldurdular bu legionerlerle. O Qarabağda bir yol tutabilirdi, tutsaydı biz bir şey diyebilmezdik ve onda Azərbaycan futbolu kalasıydı mı, kalmayasıydı mı, o bir sual kimi ortaya çıkasıydı. Ama Qarabağ Azərbaycanlı futbolçu ötən il tam Azərbaycanlılardan idi. Bu ilbə tərkibində 5 legioner və 5 legioner olması çox normal haldır. Birçok klublar, İfran Bey'in bayaq qeyd etdiyi kimi, legioner limitinin lağv olunmasıyla her yerden futbolcu geliyordu ve biz o günlerde tamamıyla yerli ve cama futbolculara döndük. Hatta Qarabağ Süper Lig'den düşme tehlikesiyle bile yüzleşse biz o yoldan dönmeyecektik. Ya Allah'a şükür tam tersi oldu.
Bizim bir işimiz var, futbol saat ekibi olan ve bütün kulları gelir, gəzirir, baxırır və hamıya bir anlığı sualımız var. Yəni, bir işimizdə müəyyən fikirlər səsləndirir, kiməsə xoş gedə bilər, kiməsə xoş gedmir. Çünki bu futboldur və hər ənin öz həqiqəti var, hər ənin öz baxışı var. Və elə episodlar olur ki, biridir yox, bu dərməkdir, biridir yox. Misal üçün, Qarabağ klubu olaraq bir icraçı direktör kimi siz bizim bir işimizə baxırsınız və ya baxdıqda hansı məqamlar razı olursunuz, narazı olursunuz, razı olan məqamlar arasında, narazı olan məqamlar arasında. Ben onu deyərdim ki, birincisi çok demokratik şəraitdə keçir sizin programınız. Yəni, hamı öz fikrini çok rahatlıkla deyebilir. Ben deyərdim ki, bugün numunevi bir programdır. Ona göre de sizi tebrik ederim. Yəni, böyle bir deyərdim ki, bu tür programların, böyle programların daha çok olmalı, daha çok bu teşkil edilmeli. Hatta biraz teknolojiyle de bağlıdır biraz. Belki de daha çok kameraların oyunlarda yerleşmesi ve sizlerin daha da düz analiz yapmanıza belki bizler de kömeklemeliyiz. Ama ben alkışlayıram. Doğrudan da biz nece başladı, nece kurtardı bilmedik. Ona göre ben sizleri tebrik etmek istiyorum. Bu formamızda bu kurban bayramı için hazırlamıştık. Ve bütün futbolcularımız buna imzalayıplar. Sizlere bir hediyemiz. Kabul ederseniz sevineceksiniz. Çok sağ olun. Razı olsun. Geldiğinize göre çok sağ olun. Sağ olun. Sizleri de unutmadık. İstemeyen. Sağ olun. Əmrah bəylə sağollaşdıqdan sonra komandanın məskunlaşdığı mehmanxanaya yollandı və baş məşqçi Qurban Qurbanovla görüşdük. Yadında da biz bir ara oyundan bir nefsidə oynayırdıq. Axşam oyun idi, oyun qutardı, getdi, yoxdur, çay-çərək yedi, səhər gəldi, biz bir çəki oldu. Nə qədər qalxmışdı? Çəki almışdı, ikimiz də qalxmışdı. Qurban Qurbanovla Yemək hava ilə kökəlirdi, dəməşkin. Ona görə basitlərini qaçırdı. 10 gündə qaçırdı. Milli yığma komandanın oyunu günü biz səhər şafada qaçırdı tezlərindən. Yəni, çəkimiz sana. Kəmal o vaxtı Sumqayıtdan gəlirdi. Nefkətədə gələn vaxtlar cavan idi. Yəni. Hər səhər saat 7 olardı, biz 20 yamarda yaşırdıq misalda. Oradan gəlirdi marşrut qaydan. Gəldi 20 yamarda həyətdə gözləyirdik ki, danışırdık ki, səhər gəlib açası. Səhər gəlir, gedirdik. Stretsada, ikinci bağlı. Nətər konserdir, bu mənimdə qalsın. Birinci məşqimiz oradan idi. Oradan başlayıq, Razminkamız belə idi. Biz komandaya böyük bir ürəyimizdə məhəbbət bəsləyirik, böyük bir istək bəsləyirik. Və sizi kimi bir insanın da, yəni keçmişi futbolçu kimi, Azərbaycan futbolunda sözünüzü deyən bir futbolçu kimi və indi də məşqçi kimi, bu bizi sevindirir, özümüzün sən, bizimki sən. Sizə uğurlar arzulayıram öz uğurlar. Həmən, istəyirəm biraz futbol saatlıqında bir fikirlərdir deyəsiz. Yəni, biz verilişdə indi bəzə olur, yəni, müxtəlif fikirlər bildirir. Yəni, səhv də ola bilər, düz də ola bilər bu fikirdir. Amma istərdim ki, siz də bir futbol saatlıqında fikirlərinizi bildirəsiz. Yəni, baxırsınız, baxanda nə qanun eləyir, nə qanun eləmir. Əvvəla, xoş gəlmişsiniz. Əlbəttə ki, sizin verilişi biz diqqətlərinizi yerib, gördürük, baxdım ki, nə zaman başlayacaq. Və həqiqətən son vaxtlar çox populyar bir verilişi çözünür. Hətta belə bir yerlərdə, belə deyək, bəzi yollaşlarına oturuyoruz. Hətta sizin verilişdən söhbət gedir ki, bəs belə obyekti çalışırlar ki, hər şeyi düzgün analiz etməyə, düzgün öz fikirlərini çatdırmağa. Buna görə əlbəttə ki, sizlərə çox sağ ol deyirəm. Həqiqətən futbolun yəni az bir vaxtda çox böyük yer vermişsiniz futbola və hətta yəni bu görüşləriniz, klublarla görüşünüz həqiqətən bu ancaq futbolun inkişafı üçün daha xeyirlidir. Və digər tərəfdən və əlbəttə ki, yaxşı müzakirələr gedir həm oyun epizodları ilə bağlı, həm hakim deyək ki, fikirləri ilə bağlı. Ya bu normal haldır və belə də olmalıdır. Bəzən siz demişkən, biz də ola bilər, səhv də ola bilər, bunu biz normal qəbul etməliyik. Amma ən başlası odur ki, həqiqəti üzə çıxarmaq istəyirsiniz. Həqiqətən, həqiqəti üzə çıxarmaq istəyirsiniz. Hətta mən televizordan baxanda bəzi epizodlar olur ki, məsələn, Ufa müəllim fikrinə razılaşmıram, bəzən Fadəsinin fikrinə razılaşmıram, hansı ki, mənim
gördüyüm için ben belə qəbul edirəm ki, bu belə düz olar və yaxud belə səhv olar. Bu da normal adi haldır. Ona görə yəni mənə gəlir ki, bu həqiqətən yəni az bir vaxtı böyük yer aldı bu veriliş və yaxşı fikirlər, yaxşı müzakirələr gedir və bizim klub tərəfindən necə deyək, bəzən qeyd elədiniz burada ki, həqiqətən yerli futbolçular oynayır, kimi ürəyimiz sizdən olacaqdırlar və ancaq bu bizi sevindirə bilər və digər tərəfdən necə deyək, bəzi klubların necə deyək, xətrinə dəyməsin bu həqiqətən ki, bizi azarkeşlik edirsiniz. Adətən futbol saatının studiyasında Babək Quliyevlə Urfan Məmmədlinin sözü düz gəlmir. Babək müəllimin yoxluğunda isə Urfan Məmmədli bu dəfə Qurban Qurbanovla hakim qərarı ilə bağlı ortaq məxrəcə gələ bilmədi. İndi keçən oyunumuzda bizim bir futbolcu qarşılayırıq, dirsə çıxdılar. Top tutdu, gəlib dirsəyinə dəyib. Babək müəllimdəki penaltı gəlir. İnter Azalan. Dalda dəyib, bu adam belə oynaya bilər şeyini. Məsələn, yenə deyirəm, burada hakim qərarı daha önəmlidir. Yəni, burada da onu da bıraxırlar ki, bunu hakim müəyyən etsin. Amma mənim üçün, məsələn, o həmin oyunda 11 metr idi. Çox adamdır, bir çox adamdır. Mənim üçün, mən məsələn, belə baxdığıma görə episodu, yəni, necə deyək, oyunun içində olduğum halda, məsələn, onu görsəydim belə, mən də 11 metr tələb edərdim. Siz o? Sabahki oyunda inşallah bunlara da oynadım da baş yüze dönerim bunu bu oynadım herhalde evet Bülkar Reşat abi Reşat abi Bülkar canım Bülkar canım Bülkar futbol saatinin Qarabağ klubuna gelişi ad günüyle əlamətdar oldu. Baş inzibatçı İlqar Əmirov 35 yaşını qeyd etdi. Qarabağla keçirdiyimiz gün beləcə sona çatdı.